Prezident İlham Əliyevin tapşırığına əsasən fevral ayından başlayaraq Respublikanın hər yerində olduğu kimi Astafa rayonunda da əhalinin tibbi müayinəsi davam edir. Fevral ayının 12-sindən etibarən 17.000 sakin tibbi müayinədən keçib. Müayinələrin yüksək səviyyədə təşkil məqsədi ilə müvafiq komissiya yaradılıb. Əhalinin növbəti tibbi müayinəsinin səmərəli təşkili üçün qrafik tərtib olunub. Həkim otaqlarında, rentgen, ultrasəs müayinəsi kabinetlerinde, laboratoriyada profilaktik müayinələrin yüksək səviyyədə keçirilməsi üçün bütün lazımı şərait var. Xəstəxanaya gələ bilməyən yaşlı və hərəkət imkanları məhdud insanlara evlərində tibbi xidmət göstərilib. Bunun üçün tibb müəssisələrində çalışan həkimlərdən ibarət xüsusi səyyar briqadalar yaradılıb. Ölkədə əhalinin tibbi müayinəsi keçirilir. Eyni zamanda Axtafada da bu iş həyata keçirilir. Deməli 4 briqada təşkil olunmuşdur müxtəlif mütəxəssislərdən və bu briqadalar kəndlərdə əhalinin tibbi müayinədən keçirilməsinə xidmət göstərir. Briqadalarımız səyyari şəkildə kənd əhalisini tibbi müayinədən keçirir. Müasir tibbi avadanlıqlardan istifadə edirik. 88.282 nəfər Axtafa vətəndaşlarının 17.000-ə yaxın əhali artıq tibbi müayinədən keçmişdir. Onlardan 16.000-ə yaxın əhali sağlam kimi qeydiyyata götürülmüşdür. 1.100 nəfərdə xəstəlik aşkar olunmuşdur. Onlar da müalicə və müayinəyə cəlb olunmuşdurlar. Bu mənim 6-cı müayinəmdir. Gəldim, eşitdim, Axtafada pulsuz tibbi müayinələr keçir. Gəldim, yoxlandım həkimlərə. Çox sağ olsunlar, çox razıyam. Həkim müayinə elədi və müalicəmi də yazır. Bəli, çox gözəl, düzgün müayinə elədilər. Razıyıq həkimlərimizdən. Xəstəxana, avadanlıqlar hamısı gözəl. Necə müayinədən keçdiniz? Haradasa bir 5 müayinədən keçdik. Qeyd edək ki, tibbi müayinələr may ayının 12-sinə dək davam etdiriləcək. Cabir Məmmədov, Kamran Əskibar, Alrufət Dağıyev, Səs TV, Axtafa. Yox, açmıram.